Ukrayna ordusunun Kherson istiqamətində əks hücumu nəticəsində işğalçı Rus ordusunun 2000 hərbiçisi mühasirəyə düşüb. Bu barədə The Insider saytı Ukrayna ordusundakı mənbəyə istinadən məlumat yayıb. Məlumata görə işğalçıların 3 batalyonu, o cümlədən xüsusi təyinatlılar və tank bölüyü Ukrayna tərəfdən mühasirədən çıxmaq üçün yaşıl dəhliz istəyib. The Insider'in məlumatına görə Ukrayna ordusu Kherson'da 2 istiqamətdə hücuma keçib. Hazırda vilayətin şimalında aktiv döyüşlər davam edir.